Götür bildin, hə? Hansı fiquru götürdün? Aha, göy kvadrat. Göy kvadrat fiquru götürdün. İndi gəl. Gəl. Çıx gəl. Aha, yaxşı. Çıx gəl. Mən gedirəm. Əlindəki hansı fiqurdur Zəhra? Götürürəm. Aha, göy kvadrat, bəli. İndi düş. Düş gəl. Afərin. Göy kvadrat hardadır? Burada bax, axtar tap, hansıdır? Odur, hə. İndi Deməli, mənə ən çox verilən suallardan biri duyu bütünləmə nədir? Buna kiçik və qısa şəkildə sizə açıqlıq gətirim. Deməli, duyu bütünləmə bədənimiz və çevrəmizdən gələn informasiyaların hiss orqanlarımız vasitəsilə alınması, bu informasiyaların beyinə çatdırılması, beyində müxtəlif proseslərdən keçərək mənalandırılması və bu mənalandırmanın ardından bu informasiyaya uyğun bir davranışın formalaşması ardıcıllığıdır duyu bütünləmə. Burada icra olunan hərəkətlər kənardan sadə görünə bilər. Lakin beyinə gələn minlərlə informasiyanın işlənərək müəyyən proseslərdən keçərək ortaya qoyduğu son nəticəni görürük. Bu prosesləri növbəti videolarımızda sadə şəkildə sizə izah edəcəm.